arbada verdik gör neçə ildi. Düşdü saçlarıma birdən-birə dən. Yükümü daşıyan gərgədan fildi. Məni yarıtmadın ay məni sevən. Sevgidən söz açdım titrədi dilim. Küstün barışmadın denecə gülüm. Səndən qeyrisini mən necə sevim. Məni yarıtmadın ay məni sevən. Habil səndən ayrı yaşasın necə. Ərşə çıxıb yuxum yatmıram gecə. Ayrılıq olmasın ağlama bircə. Məni yarıtmadın ay məni sevən. Niyə yarıtmadın ay məni sevən. Saralan yarpağam solan bir çiçək. Sən görən deyil amma etibarsız. Daha qocalmışam buna nə gərək. Dağlarda dumanam ay etibarsız. Baxdıqca yollara həsrət görünür. Hara gedirəmsə mənlə sürünür. Qəlbimdə hər zaman yerin bilinir. Bir düşün gör kiməm ay etibarsız. Bu qəmli dünyada o dərdli həyat. Bacarsan gəl məni yenidən yarat. Qəlbim yaralıdır, sən onu sağalt. Həkimsən, loğmansan, ay etibarsız. Subdu zənglərin, yox gəlib gedən. Xatirən məndədir qəlbimi didən. İnciyib küsürsən, tez təsabildən. Mən küsən deyiləm, ay etibarsız. Mən küsən deyiləm, ay etibarsız. Aylı bir gecədir sabaha doğru. Gecənin öz yeri, ayın öz yeri. Həsrət vüsalıdır hər sevgi yolu. Sevginin öz yeri, yolun öz yeri. Gül, çiçək küsübsə çəmən neyləsin? Torpaq isinmirsə günəş neyləsin? Qəm kədər çoxdursa ürək neyləsin? Ürəyin öz yeri, qəmin öz yeri. Habilin ömrünə arzu tək doldun. Ağladın, sızladın, saçını yoldun. Sevgidən bəxtimə düşən pay oldun. Sevginin öz yeri, payın öz yeri. Sevginin öz yeri, payın öz yeri.